قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين. Dində sabitliyin yolları nədir? Bismillahirrahmanirrahim. Elhamdülillah. Vessalatu vesselam ala Rasulillah ve ala alihi ve sahbihi ve mevalah. Ve ba'd. Səbəblər çoxdur möhtərəm qardaşlar. Dində sabit olmağın və sabit qalmağın daha doğrusu. Və baş səbəb də Ma'rifətullah Əzzə və Cəl. Allah Əzzə və Cəlləni tanımaq. Bir bəndə Rəbbi Məvlə Cəllə Cəlalu Sübhanu və Təqaddəs Əlsmə'u ilahını tanıyarsa, isim və sifətləri ilə onun əzabını və iqabını və onun nəyə qadir olmasını istidrak edərsə, bilərsə ki, Rəbbi kimdir? Səmiyun, basir, qaviyun, latifun bil ibad, raufun, şedidul əzəb və bu, onun dində sabit qalmasına səbəb olacaq. Yəni, qısa desək, əl-ilmu billəh, elm, Allahı tanımaq elmi. İnsan bunu biləndən sonra dində sabit qalmağın digər qapıları bundan sonra açılır. Və ən böyük qapılardan da biri Kitabullah Əzzə və Cəl. Quran-ı Kərim. Quran-ı Kərim istər tilavət, istər dinləmə yolu ilə, istər oxuma və ala xüsus təəmmül və tədəbbür. Təəmmül və tədəbbür mənalarını bilmək insanın dində sabit qalmasına səbəb olur. Necə də olmasın ki, Allah Azze və Cəl əsla Qur'anı belə vəsf edib kitabında. Allah Azze və Cəl Furqan surəsindən buyurur ki, لِنُثَبِّتَ بِهِ فُعَادَكْ وَرَتَّلْنَاهُ تَرْتِيلَ. Deyir, beləcə biz Qur'anı nazil etdik. Sənin qəlbini sabit etməkdən ötürü. Subhanallah. Qur'an-ı Kerim qəlbin dində sabit qalma amillərindəndir. Hətta tilavəti, hətta onun dinlənməsi, hətta qiraəti və Allah xüsus mənaları. Həmçin rufqatu salihə, salih insanlarla dostluq eləmək dində sabit qalmağın alimlərindəndir. Həmçinin hilaqatı zikir, zikir məclisləri, yəni belə bir məclislər ki, orada Allahu Teala təsbih olunur, təhlil olunur, təcilil olunur, Subhanahu ve Teala zikir olunur və bu səbəblərdəndir ki, insan dində sabit qalır. Allah nəbisi sallallahu aleyhi ve selləmə ən ağır olan ayətlər də Hud surəsinin ayətləri və xəvatuhə və onun oxşar olanlardır. Onu aleyhissalatu vesselama bir gecədə qocaltdı. Hətta sahabi onun saqqalına və saçına düşən ağdənləri görəndə dedi ki, səni qocaldan nədir ya Rasulallah sallallahu aleyhi ve selləm? Qal şeyyəbətni hudun və əxəvatuhə. Məni Hud surəsi və ona oxşar digər surələr, əxəvatuhə, qocaltdı. Hansı ayət qocaltdı? Hud surəsində alaq söz Allah Azze və Cəllənin dində sabit qalmağın əmr etmə ayəti. Fəstəqim kəmə umirtə və mən təbə məək və lə tədğav. Subhanallah. Allah Azze və Cəl əmr edir ki, Rasulünə dində sabit qalsın. Dost doğru. Tək özü yox. Və əmr edir ki, sənə tabi olanlar da, onlar da eyni şey aiddir. Və lə tədğav. Subhanallah. Və bundan sonraki ayətdə Allah Azze və Cəl buyurur ki, və lə tərkənu iləl-ləzina zaləmu fətəməssəkumun nar. Özlərinə zülm etmiş
yəni nar əhli, cəhənnəm əhli, fusaq, ul-küffar, onlara meyil eləmə, onlara söykənmə, onlara dayalanma, onlara tərəf getmə. Yoxsa fətəməssəkumun nar, ateş sizə də toxunar. Və sonra deyir ki, ondan sonra Allahdan başqa sizin kim köməyinizə çata bilər? Əgər o sizin dostluğunuzu və köməkçiliyinizi tərk etsə. Və sonra Allah Azze və Cəl dində sabit qalmağın sirlərini növbəti ayətdə açır. Aqimus salatə tərəfə innəhəri və zülfə minəl-leyl. Gecə namazlarını və gündüz namazlarını qurmaq. Və buyurur ki, innəl həsənət yüzhibnə səyyiət. Həqiqətən həsənət, sahib əməllər günahları silicisidir, aparıcısıdır. İnnəl həsənət yüzhibnə səyyiət zəlikə zikrəli zəkirin. Və bu xatırlama, xatırlama əhlinindir. Qaf surəsində buyurur ki, Rəbbim Cəllə Cəlalu İnnə fi zəlikə ləzikrə limən kənə ləhu qalbun əv əlqəs səmə'ə və hu şəhid. Burada xatırlama var qəlb daşıyıcıları üçün. Kimin qəlbi var? Yəni qəlbi ölü deyil, diri qəlbi var. Və dinləyə bilir. Subhanallah. Deməli, əl-ilmü billəh, rifqətü salihə, salihlərlə oturdurmaq, hələqətü zikr. Və təbii ki, biz qeyd elədik ki, Kitabullah Əzzə və Cəl. Əl-vəhiyyəyin ümumən, iki vəhiyyin ikisi də, Kitab-ı sünnə-sahihə, dində sabit qalmağın amillərindəndir. Həmçinin alimləri ziyarət etmək, onların yanına getmək və elm əhlinə dönmək. Ələxsus, heç kim inkar etmir ki, biz fitnələr, şəhvətlər və şübhədlər zamanəsində yaşayırıq. Heç kim bunu inkar eləmir. Qədimdə, möhtərəm qardaşlar, bir insan şəhvət fitnəsindən qaçmaqdan ötürü hara gedirdi? Evinə. فَإِنَّ لِلَّهِ وَإِنَّ إِلَيْهِ رَاجِعُونَ Biz isə zamanımızda hadisələr elə cəryanlanıb ki, insan fitnədən qaçıb daha böyük bir fitnənin qucağına düşür. O da nədir? Televizor. O da evin içindədir. Ondan qurtulmamışdı mömin bəndələr ki, televizorində xalası oğlu gəldi çıxdı. İnterzeft. Şeyx Salih deyəndə ki, internet, Suhaymi dedi ki, interzeft. Zeft yəni qır, mazut. Doğrudan deyilə, subhanallah. Bədə iznillah azzə və cəl və iradətihi və məşiyyətihi thümmə iradəni sən əlinə verib. İstədiyin yerə gir. Və bunun fitnəsinin misalı cavan və şəhvətlərinə meyil edən bir insanın fitnə ilə bir otaqda açarla bağlanmasına bərabərdir. Bacarırsansa heç fitnəyə düşmə. O qədər şər bir fitnədir, yalın billah. Bu yaxınlarda Ərəbistanda qonaq olduq. Yaxın qonşu ölkədə, İmarat. Bir məscid imamla tanış oldum. Subhanallah, elə qəribə şeylər danışır. Subhanallah. Deyir ki, internet Ərəb millətini, Ərəb gənclərini həlak etdi. Vəziyyət elə bir hala çatıb ki, Quran hafizinin gəldiyi suala, verdiyi suala bax. Şeyx, deyir, mən bu günahdan əl çəkə bilmirəm, hər gün ibahiyyətə baxıram. Yəni, pozusun filmlərə baxıram və bundan əl çəkə bilmirəm. Bu sualı məscid imamına kim verir Ərəbistanda? Quran hafizi. Gör, yəni, fitnə necə yayılıb qardaşlar, subhanallah. Fələ həvlə və lə quvvətə illə billəh. Və Allah xüsus, belə bir zamanədə ki, içərisində fitnələr dənizin dalğaları kimi, gecə zülmət qaranlığın mərhələləri kimi insanın üzərinə örtür. Allah xüsus, ehtiyac var. Rifqatus salihə, salih insanların yanına getmək, Allah xüsus alimlərin yanına getmək və onlara müraciət eləmək, onlara dönmək və onlardan
bu məsələdə onlara bir yol göstərmək istəmək. Və həmçinin qardaşlar, dində sabit qalmanın yolları ən başlıca, ən böyük yolu, ən birinci yolu əl-istianətü billah əzzə və cəl. Allah subhanahu teala'dan istəmək bunu. Niyə görə? Çünki insanın dini onun qəlbindədir. Elə deyil. Qəlb də kimin əlindədir? Rahmanın, subhanahu teala. Bəl, Rahmanın barmaqları arasındadır. Kəmə fi xəbərin sahih. Yuqallibuha keyfə yəşə, istədiyi kimi çevirir. Və müminlərin sifətindəndir ki, dinə girəndən sonra dində sabit olmağı Allahdan yalvarsınlar. İbn-i Umardan rivayət olunur, səhih bir yol ilə sünəndə. Bəzi sahabələr belə deyərdi. İlahənə, əntə qultə və qavlükəl haqq, üdüuni əstəcib ləkum. Subhanallah. Deyir, ey ilahımız, sən söylədin və sənin dediklərin haqdır. Kitabında yəni. Dedin ki, üdüuni əstəcib ləkum. Mənə dua eləyin, sizin duanıza cavab verəcəm. Şeyx kitabların birində gətirir ki, müəlliflərdən biri bunu istifadə edə bilərsən. Allahumma əntə qultə və qavlükəl haqq və duunu əstəcib ləkum. Allahumma eləyəsə mən səndən yalvarıram və sən söz verdin ki, dua edin, duanımıza cavab verəcəksən. Yalvarıram ki, imanı qəlbimdən silib aparma verəndən sonra dində sabit et və imanımı artır. Və yəzidullahu ləzinə əhtədəv hüdə وَالْبَاقِيَاتُ الصَّالِحَاتُ خَيْرٌ عِنْدَ رَبِّكَ ثَوَابًا وَخَيْرٌ مَرَدًّا. Hətta şairlərdən biri yazır, deyir ki, necə insan unutduğuna görə insan adlandırılmışdırsa, eləcə də qəlb inqilab elədiyinə görə qəlb adlandırılmışdır. Təbii ki, bu şairin özünün seçdiyi görüş və tərciyədir. Əslində, insan kəlməsi raci odur ki, ənis kəlməsindən götürb əslini, yəni ünsiyyət. Ancaq bu görüşü deyənlər də var. Nə? Nisyan kəlməsi, yəni yaddan çıxartmaq. Nə deyir şair? Deyir, necə ki, insan nisyan sözündən əsli götürülmüşsə, çünki yaddan çıxardır, eləcə də qəlb inqilab çevrilmək kəlməsini əslini götürüb. Elə isə haqq olmur ki, insan dində sabitliyini bu qəlbi əlində olandan istəsin. O keyfələ. Necə də yox, o zaman ki, Allah Azəbə Cəl müminləri Əli İmran surəsində məhz belə vəsf eləyir. Nə deyərlər? Kullun min indi Rabbinə. Elmdə rasıq olanlar deyərlər ki, bunlar hamısı Rəbbimizin indindəndir. Nə? Muhkəmət və mütəşəbihət ayətlər. İman edərlər hər ikisinə və sonra deyərlər ki, Rabbana la tuzigh qulubana, Rabbana la tuzigh qulubana ba'de iz hadaytana və hab lana min ladunka rahme. Allah Azze ve Celle müminlərə belə vəsf edir ki, onlar sonra deyərlər ki, Rabbana la tuzigh qulubana ba'de iz hadaytana, hidayəti bizim qəlbimizə yerləşdirəndən sonra qəlbimizdən imanı aparma. Deməli, ən başlıca mərhələ, ən baş birinci qapı onsuz olmur. Əl-istianətü billah əzzə və cəl. Allah subhanahu teala'dan sabitliyi istəmək. Barakallahu fik. Qalə fəbi izzətikə ləğviyənəhum əcməin illə ibadəkə minhumul muhlasin.